Ermənistan 3 istiqamətdə atəşkəs pozub. Belə ki, mayın 24-dən 26-sına dək Azərbaycan Ordubad rayonlarında yerləşən mövqələri Ermənistan Respublikasının Geqarkunik vilayəti ərazisindəki düşmən mövqələrindən fasilələrlə atıcı silahlardan atəşə tutulub. Bu barədə Müdafiə Nazirliyinə məlumat verilib. Eyni zamanda Ermənistan tərəfi təxribat məqsədi ilə Şuşa şəhəri ətrafında yerləşən postlarımız istiqamətində də avtomat silahlardan havaya atəş açıb. Cavab atəşi açılmayıb, itki yoxdur.